Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Avropa Liqasında Qarabağ əyin rəqibləri bəlli oldu. UEFA Avropa Liqasının püşkətmə mərasimi keçirilib. Sfera Az xəbər verir ki, Azərbaycan təmsilçisi Qarabağ əyin rəqiblərini tanıyıb. Qurban Qurbanovun komandasının qarşılaşacağı 8 rəqib aşağıdakı kimidir. Qarabağ əyin rəqibləri Ajax EF, Tottenham səfər, Lyon EF, Olympiakos səfər, Malmö EF, Budyoglimt səfər, Steaua EF, Elfsborg səfər. Qeyd edək ki, Avropa Liqasının oyunları sentyabrın 25-26-da keçiriləcək.